Qurban Qurbanov əslində kimdir? Videoya keçməzdən öncə zəhmət olmasa Bioqrafiya Azərbaycan kanalına abunə olmağı, videonu bəyənməyi və sona qədər izləməyi unutmayın. Qurban Osmanoğlu Qurbanov 13 aprel 1972-ci ildə Zaqatala rayonunun Aşağı Tala kəndində doğulub. Üç bacısı, iki qardaşı olan Qurban valideynlərinin sonuncu övladıdır. Orta təhsilini Aşağı Tala kəndində alıb. 1979-cu ildən birinci sinfə Aşağı Tala 5 saylı 8 illik məktəbdə başlayıb, son iki sinfi 3 saylı orta məktəbdə davam edib. Uşaq vaxtlarından futbolla məşğul olub. 9-cu sinifdə oxuyarkən məşqçi Şaban Şirdanov onu Daşqın Zaqatala klubuna gətirib. 9-cu sinfi bitirəndə həmin klubda əsas heyətdə oynamağa başlayıb. Musa və Zəhra adında iki övladı var. Oğlu Musa Qarabağ futbol klubunun və Azərbaycanın 19 millisinin oyuncusudur. Qurban Qurbanov futbolun sirlərinə Daşqın Zaqatala komandasında yiyələnib. 1990-1991-ci illərdə Daşqın komandasında 63 oyun keçirib və 23 gol vurub. 92-də 1991 mövsümündə Gürcüstanın Alazani klubunda çıxış edib. Bu klubda 17 oyunda meydana çıxıb və 4 gol vurub. 1992-1993-cü illərdə yenidən Daşqın klubunda çıxış edib. 1992-ci ildə Daşqının heyətində 23 oyuna çıxıb və 13 dəfə fərqlənib. 1993 mövsümündə isə 16 oyun keçirib və 11 dəfə fərqlənib. 1993-cü ildə Turana transfer olunub. 94-də 1993 mövsümündə Turanda 29 oyunda meydana çıxıb və 9 gol vurub. Həmin mövsüm Qurban Qurbanov Turanın heyətində Azərbaycan çempionu olub. Bu, onun futbolçu karyerasındakı ilk titul olub. 96-da 1995 mövsümündə birinci dövrəni Turanda keçirmişdi. Həmin mövsümün ikinci dövrəsində Mingəçevirin Kürnur klubunda çıxış edib. Kürnurda 12 oyun keçirib və 4 gol vurub. 1996-cı ildə Neftçi klubuna transfer olunub. 97-də 1996 mövsümündə Neftçinin heyətində 30 oyuna 34 gol vuraraq Azərbaycan çempionatının bombardiri olub. 1998-ci ilin yanvarında Rusiyanın Dinamo Stavropol klubu ilə müqavilə imzalayıb. 1999-cu ilin qışında müqavilə şərtlərinin yerinə yetirilməməsi səbəbindən klubdan ayrılıb. Dinamo-da 36 oyunda meydana çıxıb və 17 gol vurub. 1999-cu ildə birinci dövrədə Baltika Kaliningrad klubunda çıxış edib. Baltika klubunda 14 oyun keçirib və 1 gol vurub. İkinci dövrədən isə Fakir Varaneş klubunda oynayıb və bu kluba yüksək liqaya çıxmasına kömək edib. Qurbanov bu müddət ərzində Fakir klubunda 12 oyuna 8 gol vurub. Qurban Qurbanov 2000-2001-ci illərdə Rusiyanın Fakir Varaneş klubunda çıxış edib. 25 oyun keçirib və 2 gol vurub. Lakin Fakildəki sonrakı karyerasını aldığı bir sıra zədələr səbəbindən davam etdirə bilməyib. 2001-ci ildə Qurbanov yenidən Azərbaycanın Neftçi Bakı klubuna transfer olunub. UEFA Kuboku 2002-də 2001 mövsümündə Neftçinin heyətində çıxış edib. 2001-2002-ci illərdə Neftçinin heyətində 14 oyun keçirib və 9 gol vurub. 2002-ci ildə yenidən Fakir Varaneş klubunda çıxış edib. 28 oyunda meydana çıxıb və 7 gol vurub. 2003-cü ildə digər Rusiya klubuna Volqar Qazproma keçib. Bu klubda 21 oyun keçirib və gol vurmayıb. 2003-cü ildə yenidən Neftçi klubuna qayıdıb. 04-də 2003 mövsümündə Neftçinin heyətində 4 oyun keçirib və 4 gol vurub. 05-də 2004 mövsümündə Neftçinin heyətində 23 oyun keçirib və 10 gol vurub. 2005-ci ildə Neftçi klubundan ayrılaraq Inter klubuna keçib. Qurban Qurbanov Interdə cəmi 3 oyun keçirib. Qurban Qurbanov futbolçu karyerasını 2005-ci ilin payızında 33 yaşında bitirib. 2005-ci ilin noyabrında Qurbanovun vida oyunu keçirilib. Bu oyunda Azərbaycan milliləri və Azərbaycan Premier Liqasının legionerləri iştirak ediblər. Azərbaycan milli futbol komandasında indiyə qədər ən çox gol vuran futbolçudur. 1992-2005-ci illər ərzində Azərbaycan yığmasının heyətində 68 oyun keçirib və 14 gol vurub. 2005-ci ilin sentyabrında Qurban Qurbanov Inter Bakı klubunun idman direktoru olmuşdu. O, həm də Avropa yarışlarında ən uğurlu Azərbaycanlı məşqçidir. 2006-cı ildə Ağasəlim Mircavadovun gedişindən sonra Neftçi klubunda məşqçilik fəaliyyətinə başlayıb. Onun baş məşqçi olduğu dövrdə Neftçi həm UEFA Kubokunda, həm də Azərbaycan çempionatında uğursuz çıxış edib.
Qurban Qurbanov məşqçilik fəaliyyətinə başladığı flaqmanı çalışdırdığı 15 ayda gümüş mükafat və UEFA kubokuna vəsiqə qazanıb. Klubda idman direktoru vəzifəsində çalışan Qurban Qurbanov həmin ilin iyul ayında bu postdan da istifa verib. 2008-ci ildə Qarabağ klubu ilə 1 illik müqavilə bağlayıb. O, baş məşqçi vəzifəsində Türkiyəli Rasim Karanı əvəz edib. 2008-ci ilin sonunda müqaviləsinin başa çatmasına 2 ay qalmış Qarabağ rəhbərliyi Qurbanovla 2009-cu ilin fevral ayını gözləmədən 3 illik müqavilə bağlamaq qərarına gəlib. Mövsümün sonunda Qarabağ Qurban Qurbanovun başçılığı altında Azərbaycan Premier Liqasının bürünc medalını qazanıb. 11-də 2010 mövsümündə Qarabağ çempionatın bürünc medalını qazandı və UEFA Avropa Liqasında play-off mərhələsinə qədər irəlilədi. 12-də 2011 mövsümü Qarabağ üçün uğursuz olub, komanda çempionatda medalsız qalıb və qitə miqyaslı yarışlara vəsiqə qazana bilməyib. 2012-2013 mövsümünün sonunda Qurban Qurbanovun başçılıq etdiyi komanda Azərbaycan Premier Liqasının gümüş medalını qazandı və UEFA Avropa Liqasında play-off mərhələsinə dək irəlilədi. 2014-də 2013 mövsümündə Qurban Qurbanov məşqçilik karyerasında Qarabağ komandası ilk dəfə olaraq Azərbaycan çempionu adını qazandı. Qarabağ ilk dəfə bu mövsüm Avropa Liqasının qrup mərhələsinə vəsiqə qazanıb. Qurbanovun başçılığı altında Qarabağ qrup mərhələsində 6 xal toplayaraq 3-cü olub və növbəti mərhələyə yüksələ bilməyib. Qurbanovun rəhbərliyi altında Qarabağ ümumi olaraq 8 dəfə Azərbaycan çempionu olub. Qarabağ 2015-2016 mövsümündə Young Boys klubunu mübarizədən kənarlaşdıraraq ardıcıl ikinci dəfə bu turnirin qrup mərhələsinə vəsiqə qazandı. Azərbaycan Milli Futbol Komandası 2017-ci il noyabrın 3-də Qurban Qurbanov futbol üzrə Azərbaycan Milli Komandasının baş məşqçisi təyin olunub. 8 dekabr 2018-ci ildə millidən ayrılıb. Hazırda Qarabağ Futbol Klubunun baş məşqçisidir. Qarabağ Futbol Klubu ilə ən çox oyun keçirən və ən çox qələbə qazandıran baş məşqçidir. Qurbanovun rəhbərliyi altında Qarabağ ümumi olaraq 8 dəfə Azərbaycan çempionu olub.